İqlim dəyişikliyinin yaratdığı ekoloji problemlər bütün dünyada quraqlıq təhlükəsinin ölçüsünü sürətlə artırsa da, bunun ən bariz təsviri bu yay Avropa qitəsində müşahidə olunur. Yay aylarında həddindən artıq istilərə və meşə yanğınlarına təslim olan Avropada İtaliya, İspanya, Almanya, Böyük Britaniya, Portuqaliya və Fransada yaşanan quraqlıq rəsmiləri və ictimaiyyəti narahat edir. Avropa İttifaqının birgə araşdırma mərkəzinin hazırladığı Avropada quraqlıq 2022 hesabatında qitədə son 500 ilin ən pis quraqlıq ehtimalı alına diqqət yetirilib. 2022-ci ilin iyul ayı quraqlıq hesabatına görə Britaniyada daxil olmaqla Avropa torpaqlarının 44% quraqlıq təhlükəsi ilə üzləşib. Bəs ölkəmizi necə belə bir quraqlıq təhlükəsi gözləmir ki? Bütün bu quraqlıq hadisələri və ekstremal hidrometeoroloji şəraitlər yalnız və yalnız qlobal iqlim dəyişmələrinin müxtəlif təzahürləri kimi xarakterizə oluna bilərlər. Qlobal iqlim dəyişmələri son illər dünyanın hər yerində təzahür edir və atmosfer havasının, temperaturun artması, yağıntıların azalması ilə səciyyə olunur. Eyni zamanda müxtəlif ərazilərdə daşqınlar, yağıntıların illik paylanmasında olan qeyri-bərabər fenomenlər tez-tez müşahidə olunmaqdadır. Təbii ki, belə quraqlıqlar Azərbaycandan da yan keçmir. Azərbaycanın 3-cü milli iqlim hesabatına görə Azərbaycanda yağıntıların ümumi miqdarı 5-10% azalmış və 2040-cı ilə qədər daha 10-15%, bəzi pis ssenarilərə görə isə 20%-ə qədər azalması gözlənilir. Təbii ki, dünyanın müxtəlif yerlərində müşahidə olunan bu quraqlıqlar Azərbaycandan da yan keçə bilməz və yan keçmir də. Belə ki, 30 il, 40 illə əvvəlki illərlə müqayisədə bizdə quraqlıqlar daha tez-tez müşahidə olunur. Çaylarımızda sululuq azalıbdır. Hətta iş o yerə çatır ki, ən böyük çaylarımızda belə quruma hadisələri müşahidə olunur. Qeyd edək ki, 1970-ci ildən bəri hava, iqlim və su təhlükələri bütün təhlükələrin 50%-ni, ölüm hallarının isə 45%-ni təşkil edir. Bu dövrdə ətraf mühitlə bağlı itkilərin 90%-i inkişaf etməkdə olan ölkələrdə baş verib. Aşif Şükərim, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.